Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycan ərazisində avqustun 28-də gözlənilən hava şəraiti haqqında proqnoz açıqlanıb. Ekoloji ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən bildirilib ki, Bakıda ve Abşeron yarımadasında hava yağmursuz olacaq, cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-24 dərəcə, gündüz 33-36 dərəcə, Bakıda gecə 20-22 dərəcə, gündüz 33-35 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz olacaq, şərq küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 17-22 dərəcə, gündüz 34-38 dərəcə, dağlarda gecə 10-15 dərəcə, gündüz 22-27 dərəcə isti olacaq.